Zeynep! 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 Mən buranı çox tanımıram. Burada market olmalı idi ya, supermarket. Hansı market? Burada 100 dənə market var. Olar mən sizin telefonunuzdan nişanlıma zəng edeyim? Baxışın xanım, telefonda pul yoxdur. Yaxşı, çox sağ olun. Ərzəmizlə yazdıq. Da hər şey yaxşıdır da. Hələ də inana bilmirəm ki, alçağı tutublar. Hə, sən əmin ölməyiddi. Əm mən qoyaram, hə, qardaşımın ailəsinə kimsə nəsə desin. Əm onsuz da o şərəfsizlər tutulmalı idi da. Gördün, hansı anda gəldilər, olağı tutdular. Allahıma qurban olum, qurban olum sən Allah. Hə, ona görə də narahat olma dəyməz. Dəyə bundan sonra narahat deyilik. Qaldı bir məsələ. Mən ondan haqqı hesab çəkə bilməzim. Əhəblə şeyləri başından at da, İsmail. İndi hər itə qurda görə sən əlini qana batırmalısan ki. Valla dəyməz. Gör sənə deyirəm. Yağmur qızımıza həkim demişdim. Yazdırmış ama. Növbəmiz çatanda özü bizə zəng edəcək. Şükür Allah. Allah sizdən də razı olsun. Deyəsən, işlərimiz düzəlir. Hə, bizim də istədiyimiz odur da, biz nə istəyirik ki, başqa? Sağ ol. Hə, bu nə sözdə? Sağ ol, nədir? Mən boynumun borcudur. Hə, deyən görməyib, biz abla niyə deyənmışıq, gedək də. Gedək. Tapdım onu. Neçə ildən sonra türmədən çıxıddı. Hamısının hayfını onunla çıxacaq. Sən narahat olma.
Zeynep! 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 Buradayım, buradayım, yanındayım. Çok korktum. Niye evden çıkmışsın? Kayım, boğulurdum dedim, havalım. Buraya geldim, çıktım, yol tapabilmirdim. Telefonumu da götürmemişsin. Bak, tek tanına ne inirsen bak gece vakti. Böyle eliyeller hiç. Çok korktum, çok korktum kayım. Buradayım, narahat olma, yanındayım. Yanındayım, narahat olma. Gide emmize. Emmize? Gidelim. Yağmur, bizim dermanları içtin. Ha, içtim. Aa, yox, biri deyəsən qaldı. Hə, qaldı. Gəli yadından çıxartmış, bax, həmişə belə edirsən də. Deməsəm olmaz, gəli həmişə yadını salın. Necəs? Şükür, sağ ol. Rafiyi də tutdular. Nə danışırsan? Bunu geldiler, polisler apardılar onu. Necə oldu ki? Eşində fərqi var ya, necə oldu? Əsas odur ki, daha heç kimə zərər yetirə bilməz. Daha yaddan çıxardın, o hatta adam yoxdur da. Ay Allah, nə yaxşı xəbər oldu bu? Yaxşı oldu. Qoy cəzasını çəksin. Necə adamın için anmağı gəlmiş. Muxtar da o yağmur üçün dediyi həkimin qəbuluna yazılıb. Allah, yaxşı. Vallahi sağ olsun, çok yaxşı insandı. Allah ondan razı olsun. Tək yağmura da kömək edəsin. İnşallah. Amin. Amin. Yemeği yey. Bir salmışam. Sonra yerliyə salaq. Sən o bursa otaqda yatırsan, mən burada civanda uzanarım. Mən çox yorğunam, həm də qorxuram. Zeynəb, qorxma. Mən həmişə sənin yanındayım. Nədir? Necə oldu ya, biz bu həddə gəlib çatdıq? Mən də istəməzdim belə olsun. Mənə bax. Mən səni sevirəm. Gecədir ki, onlardan ayrıyam. Bağışla. Sən neyinə var ki? Var, var, var. Mən bulan qabağını ola bilərdim. Amma mən də təntidim. Mən sənin göz yaşlarına dözəmirəm. Yaxşı, gedim pizzanı gətirim. Ac deyiləm mən. Yox, yenə danışsana, gələndən yemək yeməmiş.
Mən sənə bunlar yaşatmaq istəməzdim. Qardaşı oğlu, otur ha, otur. Nətəsən? Şükür, yaxşı olas. Nə var, nə yox? Hər şey qaydasındadır. Başqa nə var, nə yox? Başqa heç nə, hər şey, salamatçılıq. Hə, laf yaxşı, laf yaxşı. Nətərdir, işə öyrəşə bilirsən? Yavaş-yavaş alınır. Yavaş-yavaş? Yavaş-yavaş nədir? Canlı çıxardacaq, yavaş-yavaş nədir? Yavaş-yavaş. Valla, saqqal, sizi az tanısam da bizə çox köməyimizdəydi. Həm də atamla aramızda nə olubsa. Qardaşı oğlu, ora girmə. O varaq bağlandı. Başa düşdü. Düzdür. Əsas odur, indi yağmurun səhətini düzəldi. Qalan şeylər, şükür Allaha, iş də var, ev də var. Hər şey qaydasındadır. Hə, əlbəttə qaydasında olacaq, hə, əlbəttə ki. Hər şey dəf kimi olacaq, dəf kimi. Dədəm coraqqı. Əmin buradadır, sən heç nədən narahat olma, hər şey yaxşı olacaq. Çox sağ ol. Qardaş oğlu, dey, qardaş oğlu. Elə şirin yatmışsın, oyanmaq istəmədim. Qed əlizviyu, gəl yeməyiviyu. Dünəndən də az yatmışsın. Anam deyə. Cavab verəcəksən. Hə, anam. Can. Anam qurban olsun, səsin ay bala. Haralardasan sən? Necəsən? Atam necədir? Necə olacaq? Sən bizə dağ çəkdin, ay bala. Xeyyəm. Xeyyəm, qurban olum, gəl evə. On necə eləyim biz? Sənə demirəm ki, onu at. Mən atanla danışıb onu razı salaram. Sonra da Qədirlə görüşüb bir şey eləyərik. Xeyyəm, qurban olum sənə. Ayağın altında ölüm, ay bala. Özvə yazığın gəlmir. Heç olmasa o qıza yazığın gəlsin. Sənə kim deyib ki? Mən başa düşə bilmirəm, kim bu söz söhbəti yayır? Yox, elə şey yoxdur. Hə, yaxşı. Oldu, sağ ol. Nə olur? Deyir ki, Zeynəbi vermisən.
Kim deyir? Xəyalədir də onunla danışırdı. Onlara kim deyib? Nə bilmək kim deyib? Keçən dəfə burada xəyyamla gördü. Onların adını çəkmə mənim yanda. Qoşulub qaçıb. Yoxdur mənim elə qızım. Dildə demək asandır. Bəsdir də. Dildə demək asandır. Onun haqqında heç nə eşitmək istəmirəm. Başa düşdün heç nə. Mən çox utanıram. Necə girəcəyik içəri, necə özlərinə baxacaq? Bir yerdə girəcək Zeynəb. Həmişə belə olmayacaq ki. Birdən bizi qəbul eləməsələr, birdən atan razı olmasa? Anam deyib ki, atamı razı salacaq. Mən inanmıram, heç Cahandar da razı olsun. Bilmirəm Zeynəb, bilmirəm, vallahi bilmirəm. Mən nə istəyirəm? İstəyirəm hər şey yaxşı olsun da, sevdiyin insan yanında olun. Yəni, çox şeydir bu. Həm də atama fikir vermədi, onsa qırağdan sərt görsənir, amma ürəyi yumuşaqdır. Yəqin ki, keçməz məndən. İnşallah ki, keçməz. Gəl. Xəyyam, çox qorxuram. Salam Zeynəb. Zeynəb, sən burada nə edirsən? Nə gəlmisən bura? Bu qızı da gətirmisən bura? Mən? Kes sesini! Utanmırsan? Utanmırsan qızı da qulumun yanına gətirmisən bura? Mən atamın evinə gəlmişim. Qəlis eləmsən? Başımı daşa döymüsən? Mənim xeyir duamı almışsan, kindi gəlmisən ata evinə? Xalqın qızını qaçırmısan, indi gəlmisən ki, mən atam evinə gəlmişəm. Çıxın burdan! Bir dəqiqə gözünü söhbət edəyəsəm. Deyən görək, söhbəsə dəyəməyəcək. Çıxın dedim burada. Cahandar. Çıx dedim. Bahar, zəhmət olmasa mənə çay getirərdin də. Bu dəqiqə getirərdin. Bahar, sən hiç Zeynəblə danışmısan? Yox, nə olub ki? Onu gördüm indi Xəyyamla. Onlara getdi. Nə danışırsan Zeynəb? Daha bir dənə Rəna yıxıb. Alo, Rəna. Salam. Necəsən, neynirsən? Nə danışırsan? Səhər görüb indi. Xəyyamla onlara gedirlərmiş. Ay qız, yaxşı da yaxşı. Dayan görüb indi neynirəm, mən indi gedərəm ora. Yaxşı, sakit ol sən.
Nə olub? Xəyalımdan qaçıb ev. Bax, sakit uşaq idi. Necə bundan? Valla elə sakit uşaq deyə. Nə bilim, niyə belə eləyib axı? Qədir aləmi dağıdır etdi. Gedim görüm. Get. Mən gedim görüm nə var. Dedim ki, çıxın buradan. Eşitmirsən, dedim çıx. Cahandar. Siz deyənə. Səni bu evin kənarında görməyim. Ayağın bu evin kənarına dəyməsin. Və bir də o qızın əlini üzüm. Hə, qaçmışıq Zeynəbdən. Amma biz də istəmirdik belə olsun. Həmişə mənə kişilik dərsi keçmirdin, demirdin. Kişi sevdiyi qadına sahib çıxar. Neynəməliydim, yarı yolda qoymalıydım qızı. Sən onu yarı yolda qoymamsan. Yoldan çıxartmısan. O qız evdən qaçan qız oxşamır. Mən səhv eləməmişəm. Mən xoşbəxt olmaq üçün. Belə xoşbəxtin olmur. Yaxşı onda, mən gedərəm. Xoş gəldi. Bir dəfəli öz. Xəyyam. Sən qarışma, deyən geri. Fatih. Qardaşımın yanına gedirəm, ata. Xəyyam. Ay, Xəyyam. Ay. Uf. Ah. Ara gedirsən. Mən bir də o evə qayıtmayacağım. Xəyyam, atadır da sən. Ha, deyirəm, qutardı da, nə istəyirsən mənlə? Xəyyam, demirəm indi gəl qayıt evə. Bir iki gün keçsin, sakitləşər gələrsən. Sən narahat olma. Mən narahat amma ki, qardaşınam sən, narahatam mən. Elə bir iş deyil, ay Xəyyam. Bunun arxasında durmaq var. Ha, mənə seçim qoymayıblar, başa düşdün. Mən öz yolumu geyirəm. Nə deyim mən sənə? İstəmirəm. Götür deyirəm. Get. Bu nədir belə? Nə ilə misiniz siz? Necə olub bu? Yaxşı, yaxşı ağlama. Mən Qadirlə danışaram. Danışma. Atam silib məni. Ayqız, elə şey olar. Bunu bir qaydasına qoymaq lazımdır da, belə şey olar. Bu nədir? Bəs Candar dağilə gəlmişdiniz, nə oldu? Yaxşı, onda gedək oturaq bizdə. Həll eləyək, bir şey fikirləşək də, mən gedim Qədirlə danışım. Gəlib sizlə narahat eləmək istəmirəm. Böyüməsin də bir söhbət. Sənə dərisən, bibin əmiyim mən səni. Harada qalırsınız bəs? Ev yaxşıdır, pulunuz var? Hər şey yaxşıdır. Yaxşı. Onda gözləyin, burada gedin bir şey hazırlayayım sizə. Bibi. Yaxşı. Ağlama, Bibi qurban. Mən danışacağım Qədirlə. Narahat olma. Sən gələ mənə yaxşı olur. Gəl, Zeynə. Mən gedirəm Qədirgilə. Nə oldu, gördün Zeynəbi? Hə, qoşulub Xəyyama gəlib də. Dəhşət deyə gedim, görün, nə eləyə bilirəm. Ay, Bahar, qurban sənə getmə də. Bəs sənə olmaz axı, gedəcəksən, yenə həyəcanlanacaqsan. Belə eləmə də. Bəs necə eləyim, sən olsan getməzsən. Gedim, gedim, görün, nə eləyirəm. Hara getdilər, ay bala? Demədi.
Necə kişinin oğlu qız qaçırdıb. Tək başına nəyə niyəcəklər, ay Can? Nəyə nəməlidir, tək başına qaçırdıb da? Şimdi olub keçib, gedək qızın atasıyla danışa görə nəyə bilirik. Nə danışırsan? Nə danışırsan? Gözün qabanda demədi ki, o qız mənim üçün ölüb. Vata deməklədir. Sən də xəyyama mincürə söz demirsən. Amma bilirəm ki, bu dəqiqən çox sən narahatsan. Görəcən nə yiyir, nə içir. Həm də xahiş edirəm. Yağmuru da fikirləşək. Toy qabağı belə qanqaraçılıq olmasın, nə olar? Bir təhər yoluna qoyaq da. Elə bir birinci dəfədir kimsə qaçır. Dur, nə olub? Qırıb atmaqla da, elə kəsib atmaqla da biz bir ailəyik. Bir təhər əl eləyib yoluna qoymalıyıq. Ana, nə təhər yoluna qoyacaqsan? Mən elə bilirəm ki, bütün bu haqqısablar hələ bundan sonra başlayır. Qırğınlar. O qız mənim ocağımı söndürdü. Dağ çək deyə mənə, dağ. Qədir, qurban olum, get qızı götür gəl evə. Belə silib atmaq olar. Öldü mənim üçün. O qız öldü mənim üçün. Qədir. Ay, balam, o sənin canındır, qanındır, səhvdir də eləyib. Eləməməliydi. Mənim qızım elə bir səhv eləməməliydi. Ölərdi, amma elə bir səhv eləməzdi. Ay, Qədir. Girərdi torpağın altına, amma o səhvi eləməzdi. Elə demə. Qədir, qurban olum. Heç kim o qızın adını yanında çəkməsin. Öldü mənim üçün o qız. Mənim belə bir qızım olmuyor. Başa düşürsən, mənim belə bir qızım... Qədir. Ay, Qədir. Qədir. Nə oldu? Ay, qurban ol. Qədir. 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 Qədir, özünə gəl, Qədir. Dərmanını gətir, dərmanını. Qədir. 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 Qədir, özünə gəl, Qədir. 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 Bibi! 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 Lena! Ana! Bahar haradadır? Ata Muxtar dayı həkim deyirdi, bəs o necə oldu? Mənə elə gələrsən. Deyim biləsən, Rafi tutuldu. Biz nə belə eləyirik ki? Sən seçim beləməlisən. Elə indi. Ya biz, ya da o.